Her gün payız səhəri, açılar sillə kimi. Yenə xatırlayarsan və nələri və kimi. Yenə köhnə yuxular bitməyən uzun-uzun. Eşidərsən səsini o sarı avtobusun. Min yol fikrindən keçər, səni o yolda görməz. Bir də səni aparmaz, bir də səni gətirməz. Daha bütün fəsillər payız notuyla başlar. Əllərində xəzəllər, gözlərində yağışlar. Sonra dodaqlarının qəfil əriyər buzu. Harda görə bilərəm o sarı avtobusu?